Ömrüm necə hissəyə bölünəcəm, nə o var, nə limanım. Bilmirəm mənə nə xəbər gətirəcək, yoxdur ki, heç inamam. Səhv olub həyatında qalmağım, sətirləri tək ona yazmağım. Doğrusu dəftəri bağlamağım, bu da ötüb keçəcək. Mən qürurumdan bugün çəksəm, məni silmə, daha sən varmı mənim kimisi? Səni sevən birisi, gəlməsən heç gerisi. Bu necə bir ağrıdır, sarsıdır, danışmasak bunu biz. Demə nə yalnızca siz, olmaz ki biz ikimiz. Onsuz həyat qarşıdır, mənə qarşıdır.